Qarabağ zəfərinin Azərbaycan və dünyaya gətirəcəyi faydalar zaman keçdikcə hiss olunacaq. Ermənistan Azərbaycanla problemlərin həll etdikcə Türkiyə olaraq biz də lazım addımlar atacağıq. Bütün baş verənlər Azərbaycanla birlikdə Ermənistan üçün də yeni bir dövrün başlanğıcıdır. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Milli Məclisin xüsusi iclasında Ermənistana və dünyaya mesajlar verdi. Türk millətinə dil uzadanlar öncə Azərbaycana baxmalıdır. Həm də 100 il əvvələ deyil, 30 il bundan əvvələ. Xocalıda, Qarabağda baş verənlərə baxmalıdır. Milli Məclisdə çıxışı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bildirdi ki, Qarabağı və işğal altındakı Azərbaycan torpaqlarını 30 il məhv edənləri görməyənlər, Azərbaycanın azadlıq mücadiləsini əngəlləmək üçün səfərbər olanlar indi gəlib Füzulini Qarabağı görməlidirlər. Azərbaycanlılar 30 yıl öncə Qarabağdan çıxmaq məcburiyyətində qaldıqlarında heç bir yeri yıxmadılar. Heç bir evi ateşə vermədilər. Çünki insan kendi yuvasını yıkamaz. Kendi vatanını ateşe veremez. Ama Qarabağ onların vatanı olmadığı için her şeyi yakarak, yıkarak gittiler. Onların yaktıkları köyleri, yıktıkları şehirleri Azerbaycan şimdi tekrar yeniden inşa ediyor. Bugün de Azerbaycan'ın yanındayıq ve dünya bilsin ki daim Azerbaycan'ın yanında olacağıq deyən Türkiye Prezidenti Əhməd Cavadın Azerbaycanlı gençlerle Osmanlı ordusunda savaşa katılmasından, Çanakkale'de Azerbaycanlıların da vuruşarak şehadete yükselmesinden, Nuru Paşa'nın Azerbaycan'ın yardımına gelmesinden de danışdı. Ve əlavə etdi ki, bir daha Qafqaz'ın boynuna kimsenin əsarət zənciri vura bilmemesi için karşıya çıkan fırsatlar birlikte en yaxşı şekilde değerlendirilmelidir. Zengezur koridorunun bölgemize getireceği rahatlamanın ve zenginliğin tarifi mümkün değildir. Tüm bu gelişmeler Azerbaycan'la birlikte Ermenistan içinde yeni bir dönemin başlangıcıdır. Zengezur koridorunda çalışmaya başlayacak demir yoluyla Ermeniler de kolayca Moskova'ya ve tüm dünyaya ulaşabilecekler. Böylece kendi kendilerine uyguladıkları ablukadan kurtulabileceklerdir. Rəcəb Tayyib Ərdoğan 6 ülkenin birgə platforma qurması ilə bağlı təkliflərin verildiyini də bildirdi. Rusiya, Türkiyə, Azərbaycan, İran, Ermənistan və Gürcüstan arasında bu platformanın yaradılması ilə bölgədə bir sükut meydana gələ bilər, düşmənçilik ortadan qaldırıla bilər. Son Türkiyə ziyaretinde kendisiyle bunu ben tekrar Sayın Başbakan'la da konuştum. Dedim bu Gürcistan'ın da lehine olacaktır. Bu adımı atalım. Bak biz Ermenistan'la aramızdaki sıkıntıları biliyorsun. Ama biz bütün bunlara rağmen Azerbaycanlı kardeşlerimin sıkıntılarının da giderilmesini istiyoruz. Aynı şekilde sizin de Rusya ile olan sıkıntıları aşmanıza bu platform vesile olacaktır. Rəcəb Tayyib Ərdoğan Qarabağ zəfərinin Azərbaycana və dünyaya gətirəcəyi faydaların zaman keçdikcə hiss olunacağını da vurguladı. Türkiyə Prezidenti Milli Məclisdə çıxışını Bəxtiyar Vahabzadənin şeiri ilə bitirdi. Bir ananın iki oğlu, bir əməlin iki kolu, o da ulu, bu da ulu. Azərbaycan, Türkiyə. Dinimiz bir, dilimiz bir. Ayımız bir, yılımız bir. Aşkımız bir, yolumuz bir. Azerbaycan, Türkiye. Zümrüd İbrahimova, Yunis Əhmədli, ATV Xəbər.